Gecə saatlarında əsən güclü külək Şəkinin 104-cü kvartal massivində ciddi fəsadlar törədib. Şəki media xəbər verir ki, ona yaxın evin damı bir neçə sakinin divarı uçub. Güclü külək bir evin damını 200-300 metr aralığındakı əraziyə, bəzilərini isə digər evlərin damının üzərinə, həyətlərinə tullayıb. Telefon xətlərinə, işıq dirəklərinə ziyanlıq dəyib. Ağaclar qırılıb. Əraziyə aidiyyatı orqanlarının əməkdaşları tərəfindən baxış keçirilib. Fəsadların aradan qaldırılması istiqamətində iş aparılır.